mədələ soğuqdur, məsələn turşeliyirlər, çöpürlər. Ora yara var mədələrində. Onlara həttən əziyyət eləyir yeməsinlər. Çünki məndə mədə yarası var. Mədə nar hamıda yaxşıdır. Nar hamı yiyə bilər. İstilər, elə bilirəm. Turşlar yeməlidirlər, soyuq mizajlar, şirin nar yeməlidirlər. Arada da ki, mələs narı da hamı təqdir. Bu da onların ki, qarınları yaxşı işləmir, qəbzi var. Qəzadan sonra yesinlər, o meyvələr ki, qəbzi var, formalı taçin ya anar taçin, onu deyir, qəzadan sonra yesinlər ki, o qəbzi ilə kömək eləsin ki, o fuzulat rudə ya bağırsaqlardan çıxsın işiyə. Əgər qəzadan qabaq yesə, bu qəbzi çox eləyəcək və yubusatin bəttər eləyəcək. Hətmən zaman mühəndir. Məsələn, naşta, onlar ki, istəyir mədəsini təqviyyət eləyə, biz məsələn, çox bəzilərin mədəsi fəqət zəif soğuk olmuyor. Fakat zayıftı. Mesela hazmi zayıf olup. Mesela deyir bir kazanı yiyelim. Qablan mesela 2 saate hazmi yiyirdi. Anam olur 2 saat yarım. Biz de mesela ehsas edirim. Ağırlık. Çok da zaman aparır da bu hazmi yiyelim. Böyle ağırlık ehsas edirim. Onlara deyirik mesela naşta yiyeler. Süp seher tezden gelyen altıdan önce. Hatta eleyebilirler mesela sengek çöreğin. Tirid eləyələr, bu narın suğunu tökələr. Bəli, bu mədəni çox qəşək təqviyyət eləyən. Çox maraqlı. Çox yaxşı, bəli. Mərizlərə, məsələn, bir həftə deyərik yiyərlər, bu mədənin qəşək təqviyyət eləyən.